Bizim müxtəlif insanlar var həyatda. Adam var ki, kapalıdır, sən onu tanıyırsan, o səni tanıyır. Adam var ki, siz necədir, baxırsan ki, bu iki nəfəri birləşdirən nədir? Sən demə uşaqlıq dostudurlar. Emosional fərqlidirlər, amma uşaqlıq dostudurlar. Uşaqlıq bərabər keçir. Oqtay ilə məni uşaqlıq dostluğu birləşdirmir. Xeyr, biz uşaqlıqdan dost olmamışıq. Xeyr. Biz yeni yetmə, mənim yeni yetmə, onun artıq cavan, enerjili bir yaşından itibarən məndə yaşda böyüdü. Bizim dostumuz, münasibətimiz, belə ruh birliyimiz oradan başladı. Oqtay çox maraqlı, mədəni dostuydu. Çox mədəni idi münasibətlərdə. Dostluğu da yormurdu. Əksinə həmişə çalışırdı lazım olan anda yanında olsun. Ümumiyyətlə bu soyun heyəti, soy yaradıcılıq birliyi, sonra production heyəti, bax belə uşaqlar idi. Fövqəladə mədəni insanlar. Əzim Dilarə, Yaşar Məmmədov, Siyavur, Hüseynli, tanıdığım o insanlar, onlarla bərabər olan digər dostlarımız. Çox mədəni bir dərnəkdir və mən açıq deyim, KVN-lə müqayisədə mən onlardan çox sərbəst, rahat idim. Oqtayın xüsusi rolu var idi bu işdə. Oqtay müasir düşüncəli insan idi. Oqtay vacib idi. Yəni, mən hesab edirəm ki, insani itki özü yerində biz çox pis yaşayırıq. Biz çox pis hiss edirik. Bax, bu məsələ, bu indiki hissiyyətimiz yaxşı deyil. Bəlkə də gülürük, deyirik, danışırıq, necəsə təsəlli tapmaq. Amma biz çox ciddi bir itki ilə üzləşmişik, dost itkisi ilə. Amma bir vətəndaş itkisi heç də ondan geri qalmır, yəni vacibliyində. Oqtay vətəndaş kimi çox vacib insan idi, cəmiyyət üçün lazım idi. Oqtay çox təhsilli adam idi burada. İndiki bu əyləncəli yayımın böyük əksəriyyəti uşaqlar elə o media dərnəkdən gəldi. Mən çox yaxın bir, ruhuma yaxın bir insan itirmişəm. Və bu məndən də getdi, bir parça da getdi, bir enerji getdi, bir inam da itdi ki, sən, nə bilim, hesab edirəm ki, açıq deyim, mən çox, çox pis keçirirəm bu dövrü. Bildirməsəm də, amma çox heyif. Ən çətin pay düşdü Dilarənin üzərinə, valideynlərin üzərinə. Bax, bunu yaşamaq çox çətin olacaq. Elə parlaq bir insanı itirmək həyatda bu çox çətin bir misiyadır. Amma Allah heç vaxt insan bacarmadığından çox onun payına göndərir. Düz nə qədər acı səslənsə də, amma Dilarə əminəm ki, o güc tapacaq özündə.